Vətən müharibəsində yaralanan və 4 aydan çoxdur ki, komada qalan İsmailzadə Tacəddin Vüqaroğlu şəhidlik zirvəsini ucalıb. Şəhidimiz bu sabah saat 14:00-da Sumqayıtın Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Qeyd edək ki, 24 yaşlı Tacəddin İsmailzadə həm də aprel döyüşlərinin iştirakçısı olub. O, 2016-cı ildə döyüşlər başlayan zaman hərbi xidmətdə olub. Vətən müharibəsi başlayanda isə cəbhəyə könüllü yollanıb və kəşfiyyat bölüyündə xidmət edib. Ağdam, Xocavənd və Füzuli istiqamətlərində döyüşlərdə iştirak edib. Oktyabrın 9-da Füzulidə başından ağır yaralanıb və komaya düşüb. Allah rəhmət eləsin.